Suli Beynəlxalq Havalimanının təməli qoyuldu. Havalimanının tikintisi ilə bağlı mən Azərbaycan xalqına məlumat vermişdim. Bu, azad edilmiş bölgələrimizin inkişafı üçün çox önəmli bir layihədir. Füzuli Beynəlxalq Havalimanı bu il istifadə verilməlidir. Hər halda uçuş enməz olağı bu il istifadə verilməlidir. Hava limanının binası isə ola bilər bu il, ola bilər gələn il istifadə veriləcək. Bu havalimanının əsas məqsədi Şuşaya xarici qonaqların gəlişini təmin etməkdir. Çünki buradan Şuşaya olan məsafə o qədər də böyük deyil və nəzərə alsaq ki, bu gün Füzuli-Şuşa 4 zolaqlı və bəzi yerlərdə 6 zolaqlı yeni avtomobil yolunun təməli qoyulub. Xaricdən gələn qonaqlar Füzuli Beynəlxalq Havalimanına gələrək çox rahat və qısa müddət ərzində Şuşa şəhərinə gələ biləcəklər.